Hörmətli dostlar, Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı səfiri Lee Lichtenberger Azərbaycan xalqını Amerika xalqı adından Novruz bayramı münasibəti ilə təbrik edib. Amerika Birleşmiş Ştatları səfirliyi və Amerika Birleşmiş Ştatları xalqı adından Azərbaycan xalqına sağlam və xoşbəxt Novruz diləyirəm. 2019-cu il bütün ölkənin Novruz tətilinə hazırlaşdığı bir dönəmdə mənə Azərbaycana gəlmək qismət oldu. Ölkəyə gəldiyimdə əsil bayram əhval ruhiyyəsi ilə qarşılaşdım. Şənliyə hazırlaşmış ailələr, göz qamaşdıran rənglər, hər yerdə həmçinin səfirlikdə qalanmış tonqallar və dünyada dadtığım ən dadlı yeməklərlə tanış oldum. Bu mənim üçün Azərbaycan mədəniyyəti və cəmiyyət nə həqiqətən xüsusi bir giriş idi. Bakıda olduğum ilk ay ərzində mənə göstərilən qonaqpərvərliyi heç vaxt unutmayacağam. Novruz dünyada 100 milyon insan üçün icmaların və ailələrin bir araya gələrək yeni ilə başlamalarını qeyd etdikləri bir bayramdır. Amerika Birləşmiş Ştatlarında da son zamanlarda Azərbaycandan və bölgədəki digər ölkələrdən gələn immigrantlar sayəsində Novruz bayramı müxtəlifliyi ilə seçilən mədəni təqvimimizə xoş bir əlavə olub. COVID-19 bayramları geniş miqyaslı qeyd etməyi çətinləşdirsə də, səmimi qəlbdən ümid edirəm ki, hamınız sağlam və təhlükəsiz bir bayram keçirəcəksiniz və gələn il hamımız bayramı birgə qeyd edəcəyik. Novruz, bayramınız mübarək.